Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Prezident İlham Əliyev mayın 21-də Litvaya rəsmi səfər edib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Vilnius Beynəlxalq Aeroportunda dövlət başçısının şərəfinə Fəğri Qarabul dəstəsi düzdü. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Litvanın ətraf mühit naziri Simonas Gentvilas və digər rəsmi şəxslər qarşılayıblar. Birinci vitse-prezident Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyeva mayın 21-də qrup hərəkətləri komandamızın Bakıda keçirilən bədii gimnastika üzrə 39-cu Avropa çempionatının qalibi olması münasibətilə Instagram hesabında paylaşım edib. Paylaşımda deyilir ki, sizinlə fəxr edirəm, çox möhtəşəmsiniz. Əməyinizə, qələbə əzminizə, gözəlliyinizə və zərifliyinizə görə çox sağ olun. Xatırladaq ki, Güllü Ağalarzadə, Ləman Əli Muradova, Kamilla Əliyeva, Zeynəb Hümbətova, Elizaveta Luzan və Darya Sarokinadan ibarət komandamız 3 lent və 2 topla hərəkətlərdə uğurla çıxış ediblər və gimnastlarımızın möhtəşəm çıxışı hakimlər tərəfindən 32,250 xalla qiymətləndirilib. Davam edirik. Güney Azərbaycan televiziyasının qurucusu və rəhbəri Amerika Birləşmiş Ştatlarında mühacir həyatı yaşayan milli fəal Əhməd Obalı Amerika Birləşmiş Ştatlarında döyülərək ciddi zərbə alıb. Qardaşı Araz Obalının Əhməd Obalının son vəziyyəti ilə bağlı APA-ya verdiyi açıqlamasına görə hücum nəticəsində qardaşının bütün bədəni zədələnib. O, qardaşının vəziyyətinin hazırda qənaətbəxş olduğunu deyib. Araz Obalı hücumu həyata keçirənlərin həbs olunduğunu bildirib, ancaq onların sayı barədə məlumat verilməyib. Qeyd edək ki, hadisə Əhməd Obalının Azərbaycandan dönüşündən bir gün sonra baş verib. Suriyada 6 terrorçu zərərsizləşdirilib. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar terrorla mübarizə və Suriya konferansında deyib. Nazir 24 iyul 2015-ci ildən bu yana 37.860 terrorçunun zərərsizləşdirildiyini bildirib. Teröristlerin iki yolu var önlerinde. Ya teslim olacaklar, adalete teslim olacaklar. Ya altta kazıklara, çukurlara Allah'ın izniyle gömülecekler. Demek ki onlar oraya gömecek. Operasyonlar sırasında girilemez denilen yerler vardı. Çıkılama denilen yerler, çıkılan yerler vardı. Böyle bir takım psikolojik bariyerler vardı. Psikolojik kafalarda bazı şeyler. Efendim girersek ne olur, girmesek ne olur. Arkadaşlar hiçbir sınır yok. Hiçbir sınır yok. Nereye girmek lazımsa oraya girdik. Nereye çıkmak lazım oraya çıktık. Ve çok şükür Mehmetçik de bu görevleri bir hakim yaptı. Allah razı olsun. Bu arada Türkiye'de prezident seçkilərinin ikinci turu üçün səs vermə davam edir. Xarici nümayəndəlik və sərhəd məntəqələrində başlayan səs vermə prosesində iştirak edən Türkiyə vətəndaşlarının sayı 1 milyonu keçib. Qeyd edək ki, xaricdəki nümayəndəliklərdə səs vermə prosesi mayın 24-də başa çatacaq və xatırladaq ki, mayın 14-də Türkiyədə keçirilən seçkilərdə prezidentliyə namizədlərdən heç biri 50%-dən çox səs toplamadığı üçün səs vermənin ikinci turu mayın 28-də keçiriləcək. Bu mərhələdə Recep Tayyip Erdoğan və Kemal Kılıçdaroğlu mübarizə aparacaqlar və qalib səs çoxluğu ilə müəyyənləşəcək. Moldovanın Avropaya inteqrasiyasına dəstək mitingi keçirilib. 75 min iştirakçının qatıldığı mitingdə Moldova prezidenti Maya Sandu iştirak edib. O, çıxışında bildirib ki, Moldovalılar Avropalı olmalı və Avropa İttifaqının üzvü olmalıdırlar. O, bunun xalqın əminəmanlıq içində yaşaması üçün, eləcə də övladların təhlükəsizliyini təmin edə biləcək yeganə yolun olduğunu deyib. Mitingin sonunda iştirakçılar Moldovanın Avropa İttifaqına tam hüquqlu üzv olmaq istəyini təsdiqləyən qətnamənin lehinə səs veriblər. SpaceX növbəti raket buraxılışını həyata keçirib. Bir həftə orada qalacağı planlaşdırılan astronavtlar kosmik stansiyada bir sıra araşdırma və elmi təcrübələr aparacaqlar. Xatırladaq ki, SpaceX şəxsi astronavt heyəti ilə ilk uçuşunu ötən ilin aprelində etmişdi və bu uçuş beynəlxalq kosmik stansiyaya edilən ən böyük uçuş hesab olunur. Left-hand side, our first view of... Power telemetry is nominal. Stage one throttle down. Bu saatdan çatdıracağımız xəbərlər bunlar idi hələlik.